eləcə də kitabının haqqı. Allahın kitabı, kəlamı olan Quranın haqqı. Hansı ki, insan əzəmətləşdirməlidir onu. Əzəmətləşdirməlidir digər kitablardan fərqli olaraq. Və hər şeydən fərqli olaraq. Əzəmətləşdirməlidir Allahın kitabını dərk edərək, anlamağa çalışaraq, oxuyaraq, tilavət edərək, onda olanlara əməl edərək. Nə əmr edib Allah Teala onda, nə qadağan edib. Və o əzəmətli kitab hansı ki, Rəbbimizin kitabıdır. Əslində Allah Teala'nın ipidir o. Möhkəm ipi. Hansı ki, ona sarılmalıdır, ondan tutulmalıdır nicat üçün. Önəm verməlidir ona. Nəsihət etməlidir o ilə, sözündə, əməlində. Və tərk eləməməlidir onu. Tərk eləməməlidir. Əksinə oxumalıdır, əzbərləməlidir. Onda gələn əmrləri qorumalıdır. Onda gələn qadağalara riayət eləməlidir. Onda gələn hədlər, o hədlərdə dayanmalıdır.